Məmurların hamısı sanki bir cərgədədilər. Qazilər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin qapısına vurub dağıdıblar. Nazir Sahil Babayevin borcu idi ki, onların problemini dinləsin, yardım etsin. Sahil Babayev bu 2 ildə bir qazinin evinə gedibmi, zəng vurub bir şəhid ailəsindən xəbər bilibmi? Bir dəfə düşünüb və ki, bu ananın övladı mənim yolumda şəhid olub. Marağlanım görüm harda nə vəziyyətdə yaşayır. Bunu yeni səbaha açıqlamasında Milli Qəhrəman General Mayor Polad Həşimovun anası Səmaya Həşimova deyib. Hər zaman haqqı dediyini bildirən Maya Həşimoğlu hər kəlməsinin əvvəlində və sonunda Allah olduğunu vurğulayır. Heç kəsdəli deyil ki, har hansısa qapısına dayandığı yerdə qırsın. Necə olur ki, qazi gedib vuruşanda ağıllı idi, indi haqqını tələb edəndə dəli olur. Artıq 2 ildən çoxdur. Mən danışıb dinmirəmsə, o demək deyil ki, hər şey yaxşıdır. Azərbaycanın bir generalı ölüb. Sahil Babayev mənim şəhid ailələrinin qapısına piyada gəlməli idi. Gecə gündüz fərq etməz, bir dəfə gəlməli idi. Onun sözlərinə görə narazılığını ifadə edən qazilər haqqlarını tələb edirlər və haqlıdırlar. Qazilər nə edibsə düz edib. Şəhid valideynlərinə nədirsə düz deyir. İki şəhid valideyninə bir az pul verib, ağzını bağlamaqla dünya düzələn deyil. O uşaqlar hamısı gedib vuruşub, qolunu, ayağını, gözünü qoyub gəliblər. İndi də haqqlarını tələb edirlər. Haqqı tələb etdiklərinə görə dəl edilər. Xeyr, qazilərimizi pisqələmə verməsinlər. Onlar nə tələb edirlərsə dinləsinlər. Layiqincə problemlərini həll etsinlər. Onlar ədalət tələb edirlər. Niyə vuruşma ondan əvvəl qolunu qıçını itirməmişdən qabaq gedib Sahil Babayevin qapısında durmurdular. Deməli indi haqqları var ki, o qapıda dayanıb nə isə tələb edirlər.